Həzrəti Zəhra salamun əleyhanın mənəvi məqamı olduqca əzəmətlidir. Biz Həzrəti Zəhra ilə Peyğəmbərin münasibətinə, o iki varlığın münasibətinə baxanda İslamın mənəvi dayağı və qadın kamilliyinin zirvəsi kimi görürük Həzrəti Zəhranı. Həzrəti Zəhra istər kişi, istər qadın, bütün İslam ümməti üçün nümunədir. Allah Teala buyurur ki, sizin üçün biz uyğun nümunə qərar vermişik. O nümunələr sizin həyatınızı dəyişə bilər, rəng qata bilər. Yəni, gəlir siz istəyirsinizsə Allah yolunda ixlaslı bir bəndə olasınız, səbirli olasınız, təqvalı olasınız, daim dini dəyərləri ayaqda saxlayasınız. Onun üçün xanım Zəhranın həyatına baxın. Görün xanım Zəhra necə bir həyat sərgiləyib. O xanımın həyatı necə olub ki, onun bugünkü günü İslam tarixində adı dillər əzbəridir. O xanımın varlığı haqdan, həqiqətlərdən difa edir.